Baxın, bax bu insanı görürsünüz. Azərbaycan Respublikasının ərazi və müdafiəsi zamanı bu hala düşmüş bir insan. Dünən bu insanın anası gedib prezident aparatına. Problemi var, dərdi var, onu deməyə oradakı polis işçiləri, Azərbaycan Respublikasının polis işçiləri, əməkdaşları belə deyib. Bu insanın anasını şəklini göstərib ki, bəs oğlum belə-belə problemi var. Gəlmişəm deyib ki, bizim yolumuzda olmuyor, bizə görə olmuyor. Mənim başım çıxmır. Bu şərəfdən danışan, qeyrətdən danışan insanlar, bunlar Azərbaycanlı deyirlər. Yoxsa bu ermənilərdən ötürü belə olubdur. Xahiş edirəm hər kəsdən, bütün sosial şəbəkələrdə qoyun paylaşsınlar. Qoyun tanısınlar ki, Azərbaycanın belə oğlanlarının dananlar var. Eləsi şərəfsizlər danırlar. Thank you.